Dövlət Təhlükəsizlik Xidməti dekabrın 19-da axşam Ağsafa rayon icra hakimiyyəti başçısı Nizaməddin Quliyev, onun müavini Ramiz Tətərifa belə Yevlax şəhərinin keçmiş icra başçısı Qoca Səmədovun saxlanılması haqqında məlumatı təsdiq edib. Yerli icra hakimiyyəti orqanlarının vəzifəli şəxsləri tərəfindən vətəndaşların hüquqlarına, dövlətin qanunla qorunan mənafelərinə zərər vuran, dövlət orqanlarının fəaliyyətinə kölgə salan qanunsuz əməllərə yol verilməsinə dair məlumatlar əsasında kompleks araşdırma tədbirləri həyata keçirib, deyə DTX-nın məlumatında bildirilir. Toplanılan materiallar əsasən Ağstafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyevin müntəzəm olaraq vəzifə səlahiyyətlərinə sui-istifadə etməsinə dair əsaslı şübhələr yaranıb. Belə ki, Nizaməddin Quliyevin müavini Ramiz Tətərov vasitəsilə fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslərdən müxtəlif əsaslarla rüşvət tələb edərək almasına dair əsaslı şübhələr müəyyən edilib. Bununla yanaşı, Nizaməddin Quliyevin səhiyyə, təhsil və digər yerli dövlət təsisatları rəhbərlərindən büdcə vəsaitləri hesabına yerli dövlət orqanlarının saxlanması xərclərinə ayrılan vəsaitlərin müəyyən hissəsini nağdlaşdıraraq ona təqdim olunmasını tələb etməsi və alması, ictimai işlərə cəlb olunan az təminatlı şəxslərə ayrılan əmək haqqı kartlarını ələ keçirib mənimsəməsinə əsaslı şübhələr müəyyən edilib. DTX həmçinin 2019-cu ilin noyabrına qədər Yevlax şəhər icra hakimiyyətinin başçısı vəzifəsində işləmiş Qoca Səmədovun saxlanıldığını da bildirib. O da ictimai işlər üçün ayrılmış 236 min manat vəsaiti mənimsəməkdə ittiham olunur. Bundan başqa o, 2017-2019-cu illərdə tikinti təmir işləri üçün ayrı-ayrı şirkətlərə verilən və nağdlaşdırıldıqdan sonra məmura qaytarılan 616 min manat vəsaiti mənimsənilməsində şübhəli bilinir. Quliyev, Səmədov və digər şəxslər cinayət məsuliyyətinə cəlb ediliblər və vəzifə səlahiyyətlərinə sui-istifadə, dəfələrlə böyük ölçüdə rüşvət alma, mənimsəmə və cinayət məcəlləsində nəzərdə tutulmuş digər cinayətlərdə şübhəli şəxs qismində saxlanılıblar. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən dekabrın 19-da həbs olunan Ağstafa rayon icra hakimiyyəti başçısı Nizaməddin Quliyev tutduğu vəzifədən azad edilib. Prezident İlham Əliyev Nizaməddin Quliyevin Ağstafa rayon icra hakimiyyəti başçısının vəzifəsindən azad edilməsi barədə sərəncam imzalayıb. Ötən gün həbs olunan Ağstafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyevin mülkləri ilə bağlı məlumatlar ortaya çıxıb. Bu haqda Göranboy rayon sakini video yayıb. İcra başçısının fəaliyyətindən narazılıq edən şikayətçi qadın bildirib ki, Göranboy şəhərinin mərkəzində yerləşən ticarət mərkəzi, uşaq bağçası, Gülüstan Sadlıq Sarayı, Heyvan Kəsim məntəqəsi, Köhnə Şahmat Məktəbi, Topqaraqoyunlu kəndində yerləşən Dost Qapısı və Lailə Şadlıq Sarayı, Yuxarı Ağcakənd kəndində Gips Kərxanası Nizaməddin Quliyevə məxsusdur. Bununla yanaşı, iddia olunur ki, icra başçısının regionlarda saysız, hesabsız, daşınmaz əmlakı da var. Məlumatı ABA TV yayıb. 2020-ci il fevralın 9-una təyin edilmiş Azərbaycan Respublikasının Milli Məclisinə seçkilərdə kütləvi informasiya vasitələrində seçki qabağı təşviqat aparmaq məqsədi ilə ölkə üzrə bir mandatlı seçki dairələrinin 60-dan çoxunda namizədləri qeydə alınmış siyasi partiyalara, siyasi partiyaların bloklarına bir neçə kütləvi informasiya vasitələrində ödənişsiz efir vaxtı və dərc üçün yer ayrılacaq. MSK-dan verilən məlumata görə, bunlar aşağıdakılardır. İctimai televiziya və radio yayım şirkəti, Azərbaycan qəzeti, Xalq qəzeti, Bakinski Raboçi qəzeti. Yuxarıda göstərilən qurumlar o cümlədən digər teleradio verilişləri, təşkilatları və dövrü nəşrlərin redaksiyaları seçki qabağı təşviqatı üçün ödənişli efir vaxtı və yaxud dərc üçün yer ayrılmasının mümkünlüyünə dair qərar qəbul etdikdə, bu barədə Azərbaycan Respublikasının Mərkəzi Seçki Komissiyasına müvafiq bildirişlər göndərməli, efir vaxtının verilməsinə və dərc üçün yerin ayrılmasına görə ödənişin əsasları, şərtləri və məbləği barəsində məlumatları seçkilərin təyin edilməsi haqda qərarın rəsmi dərc olunmasından sonra ən gecə 30 gün keçənədək dərc etməlidir.
Azərbaycanın insan hüquqları üzrə müvəkkilinin işgəncələrin qarşısının alınması üzrə Milli Preventiv Qrupunun üzvləri tərəfindən Ədliyyə Nazirliyi Penitensiar Xidmətinin Bakı İstintaq Təcrizxanasına əvvəlcədən xəbərdarlıq edilmədən baş çəkmə həyata keçirilib. Baş çəkmə çərçivəsində 12 dekabr 2019-cu il tarixində Azərbaycana deportasiya olunmuş Elvin İltixam oğlu İsayevdə MPG üzvləri tərəfindən konvensiyal qəbul olunub və dinlənilib. Elvin İsayev saxlanma şəraitindən, tibbi xidmətdən və saxlanıldığı müddət ərzində onunla rəftardan razılıq edib. Eyni zamanda o, sovqat qəbul edib, ailə üzvləri ilə əlaqə saxlayıb və telefon danışığı hüququnun təmin olunduğunu deyib. Baş çəkmə çərçivəsində saxlanılan şəxslərə hüquqları izah edilib, ombudsmana ünvanlanmış ərizələr qəbul olunub, müvafiq qanunvericiliyin tələbləri izah edilib.